Nə oldu bəs? Həmişə yanımdaydın, pis günümdə də, yaxşı günümdə də. Bir küləkli bahar axşamında bir sarımsağın qoxusuna görə atdın məni. Heç utanırsan? Sevirəm deyəndə utanan yarım. İndi gözlərimin yaşından utan. Belə daş ürəklə sən bu dünyanın biraz qayasından, daşından utan. Gedərək yandırıb yaxmağın bəsdir, soyuq baxışların şaxtanı kəsdi. Fevraldan soyuqsan, avqustdan isti, dünyanın yayından, qışından utan. Buraxmaz həqiqi sevən bir-birin, əlbəttə dolacaq sənin də yerin. Qovuşdu sevməyir söylədiklərin, biraz da tayından, tuşundan utan. Çalış ki bir daha çıxma qarşıma, günahsızcasına üzmə baxma. Təmiz hisslərimə gəl qara yaxma, o qara gözündən, qaşından utan. İndi gözlərimin yaşından utan.